Leytenant Ənvərli Akşin Faiq oğlu. 1994-cü ildə Qəbələdə anadan olub. Azərbaycan Tibb Universitetini əla qiymətlərlə başa vuraraq Naxçıvan şəhərinə həkim, cərrah kimi işləməyə gedib. Döyüşlər başladıqdan sonra xüsusi təyinatlı döyüşçülərə tibbi yardım göstərmək üçün Füzuli şəhərinə yollanıb. Sonra o, Cəbrayıl, Qubadlı, Xocavənd və Şuşa istiqamətlərində döyüşlərdə iştirak edib. Həmişə ön cərgələrdə olan hər bir yaralının xilası üçün can atan Akşini həmkarları savadlı həkim adlandırırlar. Qolundan 3 yara alan və bir barmağını tamamilə itirən döyüşçü həkimi geriyə təxliyə etmək istəyiblər. Lakin o razı olmayıb, yaralarını sarıyaraq yenidən döyüşə qatılıb. Son cəhdi yaralı komandiri xilas etmək olub, amma qəfil snayper gülləsinə tuş gəlib və 8 noyabrda şəhidlik zirvəsinə yüksəlib. Qeyd edim ki, şəhidimiz Qəbələ rayon Xırxatalı kəndində torpağa tapşırılıb. Allah rəhmət eləsin.